Bugün bu toplantıda İktisadi İnkişaf Naziri geniş malumat verdi. Görmüşler hakkında 4 rayonun icra hakimlerinin başçıları çıkış etmişler, iş adamları çıkış etmişler. Şüphe yok ki eğer bütün icra hakimleri başçılarına bugün söz verilseydi onlar da görülmüş işler hakkında danışardılar. Çünkü doğrudan da ülkemizin bütün bölgelerinde sürətli inkişaf gelir. Vaxt məhdudluğundan belə imkan yoxdur. Ancaq Azərbaycanda görülən işler hakkında əlbəttə ki mən təkcə bax bu məlumatlardan istifadə eləmirəm. Mütəmadi qaydada bölgələrdə oluram. Hər halda elə rayon yoxdur ki orada mənim səfərim olmasın və hər dəfə görülmüş işlərlə tanış oluram. Əlavə göstərişlər verilir. Ondan sonraki dəfələr hemen rayona gelirken yine görülmüş işlerle tanış oluram, verilmiş tapşırıqlar necə yerine getirilir, maraqlanıram. Yani daim bu proses gedməlidir, gedir və dövlət nəzarəti yüksək səviyyədə təşkil olunur. Eyni zamanda ictimai nəzarət də Azərbaycanda gücləndirilməlidir. Ölkəmizin bütün bölgələrində inkişaf var. Hardasa daha da sürətli gedir işler, hardasa biraz lənk gedir, amma bu proses artık dönməz prosesə çevrilibdir. Və növbəti illərdə nəzərə alsaq ki, bizim proqramımız bütün rayonların inkişafını əhatə edir. Növbəti illərdə əlbəttə ki, bugün hələ də ki, həllini gözləyən məsələlər öz həllini tapacaq və biz elə etməliyik ki, 2013-cü ilə qədər ikinci dövlət proqramı başa çatanda bütün qarşıda duran vəzifələr icra edilsin və əslində ikinci dövlət proqramı əgər tam şəkildə icra olunarsa, ölkə qarşısında duran əsas iqtisadi, infrastruktura və sosial məsələlər öz həllini tapmış olar. Bu il isə ilin sonuna qədər proqramda nəzərdə tutulmuş bütün vəzifələr icra edilməlidir. İnvestisiya qoyuluşu davam etdiriləcək. 2011-ci ildə sosial infrastrukturunun yaradılması prosesi davam etdiriləcək. Məktəblər, tibb müəssisələri, olimpiya idman kompleksləri tikiləcəkdir. Yol tikintisinə bu il diqqət göstəriləcək. Demək olar ki, əsas magistral yollarımız artıq orada gedən tikinti işləri ya başa çatıb, ya başa çatmaq üzrədir. Yaxın zamanlarda Azərbaycanı bütün qonşu ölkələrlə birləşdirən yollar tam şəkildə hazır olacaq və beləliklə ölkəmizin inkişafı üçün çox vacib olan məsələ öz həllini tapacaq. Bugün Astara və Tovuz rayonlarının icra hakimiyyətinin başçıları kənd yollarının tikintisi haqqında məlumat vermişlər. Bu yolların tikintisi xüsusi tapşırıq əsasında baş verir. Prezidentin ehtiyat fondundan vəsait verilibdir və orada bu yollar çəkilir. Bu yolların çox böyük əhəmiyyəti var. O yollar on minlərlə Azərbaycan vətəndaşlarını onlarla kendi birləşdirir və bu proses daha da sürətlə getməli. Nəinki Tovuzda və Astarada, başqa rayonlarda da buna oxşar layihələr icra edilir. Bir müddət bundan əvvəl Qusar rayonunda bir neçə kəndi birləşdirən yol istismara verilmişdi, indi o yolun davam etdirilməsi layihəsi icra edilir. Sabirabadda xüsusilə seldən əziyyət çəkmiş kəndləri birləşdirən yollar tikilir və başqa rayonlarda. Bu il və gələn il dövlət büdcəsində kənd yollarının tikintisi üçün əlavə vəsait nəzərdə tutulmalıdır. Onun bir hissəsi yəqin ki, Prezidentin ehtiyat fondundan ayrılacaq, əsas hissə isə dövlət büdcəsində nəzərdə tutulmalıdır. Elə etməliyik ki, növbəti iki il ərzində Azərbaycanda əsas kənd yolları normal səviyyəyə cavab versin.
Xüsusilə o yollar ki, bir neçə kəndi və böyük sayda əhalini birləşdirir. Deyə bilərəm ki, 2004-2010-cu illərdə ölkəmizdə 5200 kilometr yollar çəkilibdir və bu proses, yenə də deyirəm, davam etdirilməlidir, hələ görüləsi işlər çoxdur. Bölgələrin, əlbəttə ki, hər tərəfli inkişafını təmin etmək üçün digər infrastruktura layihələri də icra olunmalıdır, icra edilir. Son illərdə ölkəmizdə 10 elektrik stansiyası tikilmişdir. Bugün biz nəinki elektrik enerjisi ilə özümüzü təmin edirik, böyük həcmdə ixrac da edirik. Bütün qonşu ölkələrə Azərbaycan elektrik enerjisini ixrac edir. Rusiyaya, İrana, Türkiyəyə, Gürcüstana, yəni belə imkanlar var və bu onu göstərir ki, görülmüş işlər öz bəhrəsini verir. Nəinki özümüzü təmin edə bilmişik, Azərbaycan neft, qaz və indi də elektrik enerjisinin ixracı ilə məşğuldur. Vaxt var idi bizim bölgələrimizə fasilələrlə elektrik enerjisi verilirdi, artıq o dövr tarixdə qaldı. Biz yeni gücləri yaratdıq. Hal-hazırda alternativ enerji mənbələrinin tikintisi ilə biz məşğuluq. Bərpa olunan enerji növlərinin Azərbaycanda yaradılması xüsusi diqqət altındadır və artıq ilkin işlər başlamışdır. Ümid edirəm ki, 2011-ci ildə həm su elektrik stansiyalarının tikintisi davam etdiriləcək, eyni zamanda günəş batareyaların quraşdırılması prosesi daha da sürətlə gedəcək. Bütün ölkədə qazlaşma prosesi gedir. Vəzifə qoyulubdur ki, bu il və gələn ilin sonuna qədər qazlaşma ilə bağlı bütün məsələlər öz həllini tapsın və ölkə əhalisinin 90-95% təbii qazla təmin edilsin. Nəzərə alsaq ki, Azərbaycanda qazın qiyməti, elektrik enerjisinin qiyməti dövlət tərəfindən tənzimlənir və Azərbaycanda qazın qiyməti qonşu ölkələrlə müqayisədə bir neçə dəfə aşağıdır və qazın qiyməti sabit olaraq qalacaq. Qazlaşma prosesi eyni zamanda böyük sosial məna daşıyır. Qeyd eləməliyəm ki, qazlaşmaya qoyulan vəsait o qazın istehlakından əldə olunan vəsaitə bərabər deyil. Yəni, qazlaşma prosesi biznes, yəni kommersiya xarakteri daşımır. Bu, sırf sosial yönümlü təşəbbüsdür. Biz bunu etməliyik, çünki hər bir bölgəmiz, hər bir kəndimiz qaz almalıdır. Nəzərə alsaq ki, Azərbaycan bugün dünya bazarlarına qazı ixrac edir. Əlbəttə ki, ölkə daxilində maksimum dərəcədə təbii qazla təminat təşkil olunmalıdır. İçməli su və kanalizasiya layihələri bugün gündəliyimizdə duran məsələlərdən biridir. Çox vacib məsələdir. Nəzərə alsaq ki, qazlaşma sahəsində və elektrik enerjisi təchizat sahəsində böyük uğurlar əldə edilib. Bu sahədə də mən ümid edirəm ki, bu il biz ciddi dönüşü görəcəyik. Hal-hazırda beynəlxalq maliyyə qurumları ilə aparılmış danışıqlar öz nəticələrini verməkdədir. Bəzi bölgələrdə içməli su kanalizasiya layihələrinin icrası başlanmışdır, bəzi bölgələrdə hələ hazırlıq işləri gedir. Mən bütün rayonlarda olarkən birinci dövmədə maraqlanıram ki, içməli su kanalizasiya layihəsi necədir, başlanıbdır, yoxsa yox. Harada ki, ləngimələr var, orada xüsusi diqqət göstərilməlidir və bu layihələr hər bir rayon mərkəzində bundan sonra ən uzağı 2012-ci ilin sonuna qədər başa çatmalıdır. Yaxşı olar ki, daha da tez başa çatsın, çünki yenə də deyirəm, maliyyə məsələlərin əksər hissəsi öz həllini tapıbdır. Sadəcə olaraq, biraz gərək yerlərdə daha da çevik şəkildə işlər təşkil olunsun.
Meliorasiya ilə bağlı məsələlər öz həllini tapır. Xüsusilə nəzərə alsaq ki, biz taxılçılığın inkişafı üçün yeni əkin sahələrini müəyyən etməliyik. Suvarma məsələlərin vacibliyi daha da artır. Son illər ərzində bu sahədə müəyyən işlər görülüb. Hal-hazırda tikilməkdə olan Şəmkirçay su anbarı layihəsi icra edilir və o layihə başa çatandan sonra 10 minlərlə torpaq sahələri suvarılacaq və beləliklə kənd təsərrüfatının inkişafı üçün əlavə imkanlar yaradılacaq. Digər layihələr də icra edilir və biz elə etməliyik ki, əkin sahələrinin ərazilərini genişləndirək. Bununla bərabər kənd təsərrüfatının intensiv şəkildə inkişafı həmişə olduğu kimi bizim üçün çox vacib olan məsələdir. Ancaq reallıqlara da biz gərək diqqətlə yanaşaq. Nə qədər biz intensiv metodları tətbiq eləsək belə, yenə də yeni əkin sahələrin dövrəyə çıxarılması məsələləri öz aktuallığını itirməyəcək. Bir müddət bundan əvvəl mənim tərəfimdən verilmiş göstərişlər indi icra edilir. Biz taxılçılıq üzrə böyük fermer təsərrüfatlarının yaradılmasına başlamalıyıq. Hal-hazırda müvafiq dövlət qurumları yeni sahələri müəyyən edirlər. Mən hesab edirəm ki, bu məsələyə biz əlbəttə ki, kompleks şəklində yanaşmalıyıq. Təkcə o yerləri müəyyən etməklə kifayətlənməməliyik. Bütün infrastruktura yaradılmalıdır. İlk növbədə suvarma, digər infrastruktura layihələri, texnika, gübrələr, toxumlar və s. Saatlı rayon icra hakimiyyətinin başçısı məlumat verdi ki, Saatlı rayonunda 9000 hektar yeni sahələr müəyyən edilib, çox yaxşı göstəricidir. Bütövlükdə mən hesab edirəm ki, biz ən azı 100 min, bəlkə də 200 min yeni torpaq sahələrini əkin üçün dövrəyə buraxmalıyıq. Beləliklə, ərzaq təhlükəsizliyimizin əsas sahəsi olan taxılçılığı biz inkişaf etdirəcəyik və özümüzü təmin etmək üçün bunun çox böyük rolu olacaqdır. Kənd təsərrüfatının inkişafı üçün bildiyiniz kimi kompleks tədbirlər görülür. Texnikalar alınır, lizinqə verilir, aqroservislər yaradılır, subsidiyalar verilir, güzəşli şərtlərlə gübrələr, yanacaq və s. Və növbəti illərdə, xüsusilə bu il, bu məsələlərə daha da böyük diqqət göstərilməlidir. Maldarlığın inkişafı üçün tədbirlər görülür, cins malqara gətirilir. Bu yaxınlarda yenə də əlavə vəsait ayrıldı ki, xaricdən cins malqara alınsın ki, kənd təsərrüfatı hər tərəfli inkişaf etsin. Taxılçılıqla bərabər hesab edirəm ki, biz üzümçülüyün inkişafına xüsusi diqqət göstərməliyik. Sir deyil ki, vaxtı ilə Azərbaycanda Ulu Öndər Heydər Əliyevin səyləri nəticəsində və təşəbbüsü nəticəsində üzümçülük çox sürətlə inkişaf etmişdir. O, Azərbaycanda 69-cu ildə rəhbərliyə gələndə üzümün istehsalı Azərbaycanda 300 min tonu idi. Amma onun dövründə görülmüş işlər nəticəsində bu rəqəm 2 milyon tona qalxmışdır. Yəni, bu həm Azərbaycan Respublikasının inkişafına xidmət göstərirdi. İlk növbədə isə bu insanların rifah halının yaxşılaşdırılmasına çox müsbət təsir göstərmişdir. Kənddə yaşayan insanlar üzümçülüyün inkişafı sayəsində öz yaşayış səviyyəsini böyük dərəcədə qaldıra bilmişlər. Hal-hazırda Azərbaycanda üzümün istehsalı 120 min ton səviyyəsindədir. Bunun da əlbəttə ki, səbəbləri var, o səbəbləri biz bilirik. Sovet İttifaqı dövründə, 80-ci illərin sonlarında Sovet İttifaqının rəhbərləri anti-alkoqol kampaniyasına başlamışlar və nədənsə bu kampaniyanın ən böyük
ziyanı ve zərbəsi Azərbaycana dəymişdir. Azərbaycanda bütün üzüm bağlarını məhv elədilər, insanları pis vəziyyətə qoydular, insanlar gəlir mənbələrdən məhrum oldular və demək olar ki, Azərbaycanda böyük səylər nəticəsində, böyük zəhmət hesabına yaradılmış üzümçülük tamamilə məhv edildi. Burada da biz yaxşı bilirik ki, Azərbaycana və azərbaycanlılara qarşı ayrı seçkilik tətbiq olundu. Üzüm istehsalı təkcə Azərbaycanda inkişaf etmirdi. Digər respublikalarda üzümçülüyün inkişafına o qədər də böyük ziyan vurulmadı. Ukrayna, Gürcüstan, Ermənistan, Moldova, bu respublikalarda da üzümçülük inkişaf edirdi. Azərbaycandan daha da əvvəl, yəni orada bu ənənəvi xarakter daşıyırdı. Ancaq o respublikalarda üzüm bağları məhv edilmədi. Ancaq Azərbaycana qarşı qərəzli və mənfi münasibət ona gətirib çıxardı ki, Azərbaycanda üzümçülüyün kökü kəsildi. Bu münasibəti biz ondan sonra 88-ci ildə də gördük. Erməni millətçilərin başladığı oyunlara Sovet İttifaqının rəhbəri və rəhbərliyi qoşulmuşdur və faktiki olaraq Dağlı Qarabağ münaqişəsinin başlanmasında Sovet İttifaqının rəhbərlərinin fəaliyyəti həll edici rol oynamışdır. Azərbaycana və azərbaycanlılara qarşı tarix boyu ədalətsizliklər olmuşdur. Bizə qarşı qərəzli münasibət olmuşdur. Həmişə biz ikili standartlarla üzləşirik, bu gün də üzləşirik. Vaxtı ilə bu siyasət Sovet İttifaqı rəhbərliyindən, xüsusilə 80-ci illərin sonlarında biz bunu görürdük, gəlirdi. İndi başqa yerlərdən biz bunu görürük. Bu bir şey göstərir ki, biz daha da güclü olmalıyıq, öz siyasətimizi inamla aparmalıyıq, Azərbaycan xalqının gözəl gələcəyini təmin etməliyik, öz gücümüzə güvənməliyik, arxalanmalıyıq və ölkəmizi Azərbaycan xalqının iradəsi ilə idarə etməliyik. Və bugün Azərbaycan reallıqları bunu göstərir ki, bu işdə biz böyük və tarixi nailiyyətlərə çata bilmişik. Azərbaycan müstəqil dövlət kimi güclənir, möhkəmlənir. Azərbaycan müstəqil dövlət kimi öz müstəqil siyasətini aparır. Kiminsə xoşu gəlmir bizim müstəqil siyasət apardığımızdan. Kimisə bu qıcıqlandırır və istər-istəməz müxtəlif yollarla, bəzi hallarda təhribat xarakterli yollarla Azərbaycana təzyiq etmək cəhdləri də olur. Yəni, biz bilməliyik ki, bunun səbəbi nədir? Səbəbi də məhz ondadır ki, biz müstəqil siyasət aparırıq və Azərbaycan xalqının maraqları bizim üçün hər şeydən üstündür. Bu bir tarixi məqamdır, bunu biz yadda saxlamalıyıq. Ancaq sözüm ondadır ki, biz üzümçülüyün inkişafı üçün ola bilər xüsusi bir proqram da qəbul edək, maliyyə resurslarını da cəlb edək, xüsusi proqram çərçivəsində üzümçülüyün inkişafı üçün lazım olan bütün tədbirləri görək, çünki hamı yaxşı bilir ki, üzümçülüyün inkişafı uzun bir prosesdir və bəzi hallarda 1 ilə, 2 ilə, hətta 3 ilə verilən kreditlər hesabına üzümçülüyün inkişafını biz irəliyə apara bilmərik. Burada yəqin ki, uzun müddətli kreditlər haqqında biz fikirləşməliyik. Bəlkə əlavə bir vəsait də ayrılsın, ya xüsusi bir üzümçülüyün inkişafı üçün xüsusi bir fond da yaradıla bilər ki, orada uzun müddətli, məsəl üçün 10 ilə veriləcək kreditlər təşkil olunsun, sahələr müəyyən edilsin, yenə də böyük fermer təsərrüfatlarının inkişafı üçün, yaradılması üçün səylər göstərilsin. Hər halda, İqtisadi İnkişaf Nazirliyi bu məsələlərlə bağlı
bütün hazırlık işleri aparsın ve mevzu etsin yakın zamanlarda. Biz ülkemizde bununla beraber tohumçuluğun inkişafına da büyük dikkat göstermeliyiz. Hal-hazırda bu istikamette işler başlanıp büyük tohumçuluk zavodunun demeli faaliyetiyle bu yakınlarda ben tanış olmuştum ve bu sahada büyük perspektifler var. Hem gelirli sahadır, hem bizim için lazım olan sahadır. Hal-hazırda mene o vaxt verilen məlumata göre haradasa biz özümüzü 30% tohumlarla təmin edə bilərik. Elə etməliyik ki 100% səviyyəsində özümüzü tohumlarla biz təmin edək. Bu məqsədlə ya mövcud olan zavodların fəaliyyəti genişləndirilməlidir, ya da ki yeni zavodlar tikilməlidir, ya da ki hər ikisi bərabər paralel şəkildə aparılmalıdır. Hər halda kənd təsərrüfatının inkişafı üçün bu çox vacib olan sahədir və bu il və gələn illərdə buna xüsusi diqqət göstərilməlidir. Sahibkarlığın inkişafı üçün yaradılmış fondun xətti ilə son zamanlar soyuducu anbarların tikintisinə müəyyən vəsait ayrılmışdır və dərhal biz bu təşəbbüsün gözəl nəticələrini görürük. Bütün bölgələrdə soyuducu anbarlar tikilibdir. Yəqin ki, növbəti illərdə yeni anbarlar da tikilməlidir. Amma hal-hazırda biz bu təşəbbüsün gözəl nəticələrini görürük. Yığılan məhsullar orada saxlanılır, xarab olmur. Həm fermerlər bundan bəhrələnirlər, həm ölkə vətəndaşları. Çünki bu istehlak qiymətlərinin normal səviyyədə saxlanmasına bizə imkan yaradır. Və növbəti illərdə bu sahəyə yenə də diqqət göstərilməlidir. Ancaq hesab edirəm ki, Azərbaycanda heç vaxt qısa müddət ərzində, 1-2 il ərzində bu səviyyədə müasir soyuducu kombinatlar, soyuducu anbarlar tikilməmişdir. Taxıl anbarları da tikilib və yəqin ki, artıq bizim tələbatımızı bu demək olar ki, ödəyir. Hal-hazırda tikilmiş taxıl anbarları əgər əlavə ehtiyac olarsa, sahibkarlığa kömək milli fonu xətti ilə əlavə kreditlər də verilə bilər. Mən qeyd elədim artıq ki, bu il 125 milyon manat sahibkarlığa kömək milli fonu xətti ilə vəsait veriləcək. Əlbəttə ki, bu vəsait işləyəcək, yeni iş yerlərinin yaradılmasına köməkliyi göstərəcək və yerli istehsalın stimullaşdırılmasına biz yenə də öz dəstəyimizi verəcəyik. Bütövlükdə son illər ərzində 2004-cü ildən başlayaraq ölkəmizdə 900 mindən artıq yeni iş yerləri açılmışdır və deyə bilərəm ki, yoxsulluğun kəskin şəkildə aşağı düşməsində bu proqramın böyük rolu olmuşdur. Hal-hazırda Azərbaycanda yoxsulluq 2010-cu ilin yekunlarına görə 9.1% təşkil edir. Əgər 49-44% ilə əvvəlki illərdəki olmuşdur müqayisə etsək, böyük nailiyyətdir, ancaq 9.1% də çoxdur. Baxmayaraq ki, hətta inkişaf etmiş ölkələrdə yoxsulluğun səviyyəsi bundan da artıq olur, ancaq onu da biz qeyd eləməliyik. Burada bu statistika ilə biz gərək ədalətli rəftar edək, orada kriteriyalar əlbəttə ki, daha da yüksəkdir. Orada hesab olunan yoxsul, burada yoxsul kimi hesab olunmur. O da var. Ona görə biz bir halda ki, ölkəmizi müasirləşdiririk və strateji xəttimiz güclü dövlət yaratmaqdır. Biz əlbəttə ki, bütün kriteriyaları gərək bilək. İnkişaf etmiş ölkələrin kriteriyalarını biz bilirik. Bizim hədəfimiz ondan ibarətdir ki, biz də inkişaf etmiş ölkəyə çevrilək və burada mən hesab edirəm ki, ilk növbədə Avropa İttifaqına üzv olan ölkələrin təcrübəsi daha da dərindən öyrənilməlidir. Bizim Avropa İttifaqına üzv olan ölkələrlə iki tərəfli münasibətlərimiz çox yaxşıdır, səmərəlidir, qarşılıqlı maraqlar üzərində qurulub, qarşılıqlı hörmət əsasındadır bu münasibətlər. Və Avropa İttifaqının təcrübəsi məncə dünyada ən
qabaqçıl təcrübədir. Və orada mövcud olan kriteriyalar istər iqtisadi sahədə, istər sosial müdafiə sahəsində, siyasi islahatlar sahəsində əlbəttə ki, ən qabaqçıl yerlərdədir. O təcrübəni biz öyrənirik və öyrənməliyik ki, Azərbaycanda da bütün kriteriyalar inkişaf etmiş ölkələrin səviyyəsində olsun. Mən hesab edirəm ki, Azərbaycanda gübrə zavodunun tikintisinə biz başlamalıyıq. Artıq bunun vaxtı çatıb, bəlkə də çoxdan bunu etməliydik. Ancaq müəyyən araşdırmalar aparılırdı, müəyyən variantlar təhlil edilirdi. Mən hesab edirəm ki, bu il Azərbaycanda bizə lazım olan və bizim tələbatımıza hesablanmış müasir gübrə zavodu tikilməlidir. Bu məsələ ilə bağlı müvafiq göstərişlər verilibdir və hesab edirəm ki, bu zavodun böyük əhəmiyyəti olacaq, o cümlədən kənd təsərrüfatının inkişafı üçün. Mən artıq giriş sözümdə qeyd elədim ki, Azərbaycanda istehsal olunan məhsullar yüksək keyfiyyətə malik olmalıdır. Kənd təsərrüfatı sahəsində emal müəssisələri yaradılır, onların böyük əksəriyyəti hal-hazırda yaradılan məsələlər dünya səviyyəsinə cavab verir. Elə etməliyik ki, ən qabaqçıl texnologiyalar tətbiq olunsun ki, sonra xarici bazarlara çıxmaq üçün problemlər yaranmasın. Hal-hazırda bizim üçün əsas bazarlar qonşu ölkələrin bazarlarıdır. Bu bazarlar böyükdür və bizim üçün bu bazarlar çox məqbuldur, əlverişlidir həm məsafə baxımından, həm o bazarlara daxil olmaq üçün bizim qarşımızda heç bir problem yoxdur. Biz bütün qonşularla yaxşı, işgüzar münasibətləri qurmuşuq və bu, əlbəttə ki, biznes sahəsində də öz müsbət təsirini göstərir. Ancaq biz elə etməliyik ki, bizim istehsal elədiyimiz məhsullar dünyanın istənilən nöqtəsində satıla bilsin. Xüsusilə nəzərə alsaq ki, Azərbaycanda kənd təsərrüfatı məhsulların keyfiyyəti çox yüksəkdir və başqa ölkələrlə müqayisədə onlar təbiidir. İndi dünyada buna deyirlər orqanik, yəni bizim dilimizdə desək təbii, yəni gübrəsiz, yəni kimyəvi maddələrdən təmiz olan məhsullardır və dadlı məhsullardır. Xaricdən gələnlər Bakıda bizim tərəvəzi, bizim meyvələri yeyərkən onlar başa düşürlər ki, əsl meyvə tərəvəz necə olmalıdır. Yəni, bu bizim böyük üstünlüyümüzdür və bu təmiz, ekoloji cəhətdən təmiz məhsullarla biz dünya bazarlarına çıxa bilərik. Sadəcə olaraq emal müəssisələri, paketləmə, bugün Şahin Mustafayev bu barədə dedi, paketləmə və müasir yanaşma olmalıdır. Bu, bizim böyük sərvətimizdir və bu sərvətdən biz səmərəli şəkildə istifadə etməliyik. Xarici bazarlara çıxmaq üçün, əlbəttə, dövlət də öz dəstəyini verməlidir, verir. Mən xarici səfərlərdə olarkən bir çox hallarda özümlə böyük iş adamlarından ibarət qrupu da aparıram, orada biz biznes forumları da keçirdirik. Ki, Azərbaycan biznesini bizim üçün tərəfdaş olan ölkələrdə biz təbliğ edək, onlar üçün şərait yaradaq, onlar da bu ölkələrdə, başqa ölkələrdə aparılan tenderlərdə iştirak etməlidirlər və indi iştirak edirlər və bəzi ölkələrdə bizim şirkətlərimiz işləyirlər və onların fəaliyyəti haqqında mənim həmkarlarım, digər ölkələrin dövlət başçıları məlumat verirlər və mən çox şadam ki, yəni bizim şirkətlərimizin fəaliyyəti müsbətdir və o ölkələrdə ictimai rəy də bunu müsbət qarşılayır. Biz bütün səylərimizi gərək ona yönəldək ki, dövlət tərəfindən dəstək daha da güclü olsun ki, bizim firmalarımız xarici bazarlarda daha da sürətlə fəaliyyət göstərsinlər. Xarici ölkələrdə Azərbaycan evlərinin, Azərbaycan ticarət evlərinin yaradılması məsələləri də müzakirə olunur.
Mən hesab edirəm ki, inkişaf etmiş ölkələrin əsas şəhərlərində Azərbaycan evləri yaradılmalıdır. Bunu etmək üçün biz xüsusi indi plan hazırlanır. Mən hesab edirəm ki, bu işlərdə Azərbaycan Dövlət Neft Fondunun vəsaiti də öz rolunu oynamalıdır. Xüsusilə nəzərə alsaq ki, Neft Fondunun vəsaitin şahələndirilməsi üçün müəyyən təkliflər vardır. Bu məbləğin bir hissəsi daşınmaz əmlaka da qoyula bilər ki, orada həm gəlir, daha da çox olacaq, həm də ki, biz bütün aktivlərimizi bir, yəni maliyyə instrumentində saxlaya bilmərik. Yəni, burada vəsait neft fondundan gələ bilər və inkişaf etmiş ölkələrin aparıcı şəhərlərində, mərkəzi yerlərdə Azərbaycan ticarət, Azərbaycan mədəniyyət evlərinin yaradılması prosesi başlamalıdır. Mən hesab edirəm ki, artıq bu il biz başlamalıyıq, müəyyən yerlər seçilsin. Bu həm ticarət nöqteyi nəzərdən səmərəli təşəbbüs olacaqdır. Azərbaycan öz imkanlarını daha da açıq şəkildə nümayiş etdirəcəkdir. Eyni zamanda ölkə haqqında dolğun və dəqiq məlumat xarici ölkə vətəndaşlarına çatdırılacaq və bu bizim eyni zamanda təbliğat mexanizmlərimizdən biri də olacaqdır. Bununla bərabər Dövlət Neft Fondunun vəsaitin bir hissəsi bu işlərə yönəltməklə biz eyni zamanda fondun vəsaitini daşınmaz əmlaka da qoymuş olacağıq. Yəni bu təşəbbüsü biz icra etsək bir neçə məqsədi biz təmin edəcəyik. Kənd təsərrüfatına yararlı torpaqlardan təyinatı üzrə istifadə edilməlidir. Mərkəzi və yerli icra hakimiyyəti orqanları, bələdiyyələr bu torpaqlardan səmərəli istifadəni təmin etməlidirlər. Bu sahədə qanun pozuntularına yol verənlər ciddi şəkildə cəzalandırılacaqlar. Kənd təsərrüfatını stimullaşdırmaq üçün subsidiyalar verilir və subsidiyaların verilməsi proseduru sadələşdirilməlidir. Buna böyük ehtiyac var. Ərzaq təhlükəsizliyini təmin etməliyik və inqisarçılığa qarşı daha da ciddi mübarizə aparılmalıdır. Hal-hazırda mübarizə lazımi səviyyədə deyil. Ərzaq təhlükəsizliyi ilə bağlı biz elə etməliyik ki, hal-hazırda ölkəmizdə lazımi səviyyədə istehsal olunmayan ərzaq məhsullarının inkişafı üçün və yeni müəssisələrin yaradılması üçün əlavə tədbirlər görülsün. Mənə verilən bəzi rəqəmlər onu göstərir ki, bəzi pozisiyalar üzrə biz özümüzü təmin edirik, amma bəzi hallarda daha çox biz idxaldan asılıyıq. Məsəl üçün, Azərbaycanda 93% ət istehsal olunur. Demək olar ki, burada vəziyyət yaxşıdır. Quş əti artıbdır. Hal-hazırda 80% səviyyəsində özümüzü təmin edirik. Süd və süd məmulatları 85% Azərbaycanda istehsal olunur. Amma bitki yağı, kərə yağı daha çox biz idxaldan asılıyıq. Şəkər 150% özümüzü təmin edirik, ixrac da edirik. Ona görə o pozisiyalarda ki, biz idxaldan asılı deyirik, burada süni qiymətin artımına qətiyyən yol vermək olmaz. Ona görə mən giriş sözümdə qeyd elədim ki, neftin baxalaşması istər-istəməz bütün idxal olunan ərzaq məlların baxalaşmasına gətirib çıxaracaq. Bununla biz yəni, mübarizə aparmaq çətindir. Amma Azərbaycan daxilində istehsal olunan kənd təsərrüfatı ərzaq məhsullarının süni şəkildə baxalaşması yol verilməzdir. Bunu edənlər məsuliyyətə cəlb olunmalıdır və İqtisadi İnkişaf Nazirliyi və digər qurumlar istehlak mallarının qiymətlərinə ciddi nəzarət etməlidir. Həm inzibati,
biz addımlarımızı atmalıyıq. Eyni zamanda inkisarçılıqla mübarizə bax ən gözəl addım olacaqdır. Bu sahədə işlər daha da sürətlə getməlidir. Bostan məhsulları, meyvə, tərəvəz əlbəttə ki biz özümüzü 100% ondan da artıq təmin edirik. Ölkəmizdə biznes mühitinin yaxşılaşdırılması üçün əlavə tədbirlər görülməlidir. Hal-hazırda bütövlükdə vəziyyət müsbətdir, ancaq çatışmayan tərəflər, cəhətlər var. Azərbaycanda biznes mühiti inkişaf etmiş ölkələrin səviyyəsində olmalıdır. Heç nə icad etmək lazım deyil. Orada necədirsə, burada da elə olmalıdır. Onların təcrübəsini biz bilirik, burada da eyni təcrübəni biz tətbiq eləməliyik və biznes mühitinin yaxşılaşdırılması üçün bütün dövlət qurumları daha da fəal işləməlidirlər. Bütün nöqsanlar aradan qaldırılmalıdır. Bu nöqsanlar və çatışmayan cəhətlər bizə bəllidir. Sadəcə olaraq bütün bu işlər düzgün qurulmalıdır. Ölkəmizdə biznesin inkişafı, yeni müəssisələrin yaradılması prosesi sürətlə gedir və əlbəttə ki, yeni müəssisələrdə peşəkar kadrlar işləməlidir və bu barədə bugün Sumqayıt Texnoparkın nümayəndəsi öz çıxışında qeyd elədi, tamamilə düzgün fikirdir. Peşəkar kadrların hazırlanması prosesi Azərbaycanda daha da sürətlə getməlidir. Bu barədə müvafiq göstərişlər verilib, Təhsil Nazirliyi bu işlə məşğuldur. Texniki peşə məktəblərinin tikintisi və onların müasir səviyyə gətirib çıxarılması prosesi daha da sürətlə getməlidir. Bununla bərabər müxtəlif qurumlar tərəfindən kurslarla təşkil olunmalıdır. Bizə həm texniki mütəxəssislər lazımdır, həm menecerlər lazımdır. İndi xarici şirkətlərdə hər şey yəni idarəçilik təmin edir. Bugün bir adam bir sahədə işləyir, ondan sonra başqa sahədə işləyir və əgər o yaxşı menecerdirsə, o hər bir yerdə işləyə bilər. Bizdə keçmişdə və bugünə qədər hələ ki bu prinsip o qədər də geniş vüsət almayıb. Bizdə hesab olunur ki, əgər sən neftçisənsə, sən gərək elə ömür boyu neftlə məşğul olasan, əgər sən energetiksansə, sən gərək energetikada işləyəsən, sən əgər qaz istehsalında işləyirsən, orada məşğul olmalısın. Bəlkə də nə vaxtsa belə yanaşma özünü doğruldurdu, amma bugün yox. Və dünya təcrübəsi onu göstərir ki, aparıcı transmilli şirkətlərdə bugün bu adam hansısa neft şirkətinin başındadır, sabah telekommunikasiya şirkətinin başındadır, ondan sonra böyük bir qida məhsul edən şirkətin başındadır. Bizdə də elə olmalıdır. Ona görə peşəkar menecerlərin hazırlanması işinə biz çox böyük diqqət göstərməliyik. Getdikcə bu menecerlərə olan tələbatımız daha da artacaq. Çünki ölkə iqtisadiyyatı o qədər sürətli inkişaf edir ki, o qədər yəni yeni müəssisələr, müasir istehsallar yaradılır ki, bəzi hallarda mən bilirəm ki, yeni müəssisələrə xaricdən menecerlər gətirilir. Mən buna etiraz eləmirəm. Bu təbiidir. Azərbaycan da dünya birliyinin bir parçasıdır. Burada işləmək üçün gələnlər əlbəttə ki, ancaq burada qonaqpərvərlik görürlər və görəcəklər. Amma elə etməliyik ki, öz kadrlarımızı da sürətlə hazırlayaq. Ölkəmiz üçün vacib olan məsələlərdən biri, o cümlədən sahibkarlığın inkişafı üçün vacib olan məsələlərdən biri də Azərbaycanda korrupsiya və rüşvətxorluğa qarşı mübarizəni gücləndirməkdir. Bu barədə ilin əvvəlində Nazirlər Kabinetinin iclasında mən öz sözümü demişəm, müvafiq göstərişlər verilib. İndi deyə bilərəm ki, ölkəmizin bütün yerlərində bu məsələ ilə bağlı ciddi proseslər gedir. İlkin müsbət nəticələrini biz görürük və elə etməliyik ki, bu nəticələr daha da gözə görünən olsun, daha da təsirli olsun və bu proses bir illik ya iki illik proses deyil və bu kampaniya deyil,
Bu bizim şuurlu seçimimizdir. Eğer biz doğrudan da ülkemizi muasir ülke gibi görmek istiyorsa ve ülkede bütün sahalarda inkişafı görmek istiyorsa biz mütlak hoşa gelmez hallara karşı ciddi mübarizah yapmalıyız. Korrupsiya ve rüşvetxorluk büyük beladır, büyük yaradır ve bizim için büyük lekedir. Ve el etmeliyiz ki bütün sahalarda şeffaflık temin edilsin. Ve burada elbette ki hem inzibati tedbirler görülür ve görülecek. Ceza tedbirleri görülür ve görülecek. Aynı zamanda biz struktur islahatları elə aparmalıyıq ki, yani korrupsiya, rüşvetxorluk tamamıyla aradan götürülsün. Ve son müddet ərzində benim tarafımdan imzalanmış sərəncamlar bu məqsədi güdür. Yani biz bunu struktur islahatlarla, institusional metodlarla korrupsiya, rüşvetxorluğa karşı mübarizəni gücləndirmək üçün istifadə eləməliyik. Ancak elbette ki, ancak struktur islahatları aparmaqla biz istediğimiz nəticəyə nail ola bilmeyeceğiz. Ona göre bütün dövlət qurumları, bütün dövlət şirketleri, yerli icra organları, mərkəzi icra organları bilmelidirler ki, her bir memur öz işində elə işləməlidir ki, həmişə ücraq olsun, anlayıcı olsun. Artık ben yine de demek istiyorum ki bu hoşa gelmez hallara karşı ciddi mübarizenin birinci neticelerini biz görürük ve ümit ederim ki yakın zamanlarda daha da büyük neticeleri göreceğiz. Ben bir daha Azerbaycan ictimaiyyatına müracaat etmek istiyorum. Ben bir defa artık müracaat etmişim ve bu müracaatın çok yaxşı neticesi olmuştur. Mənə bütün bölgelerden Prezident Administrasiyasına məktublar gəlir və həm təşəkkür məktubları, həm şikayet məktubları. Yəni bu canlı bağlantı həmişə olubdur və olacaq. Və biz hamımız çalışmalıyıq ki, Azərbaycan müasir dövlətə çevrilsin. Ölkəmizə yaraşmayan, ölkəmizi geriyə aparan, ölkəmizin inkişafını əngəlləyən hoşa gelmez hallar Azerbaycan'da olmasın. Bizim güzel imkanlarımız, güzel perspektiflerimiz var. Güclü dövlət, güclü iqtisadiyyat, güclü sosial siyaset, infrastruktur layihələri. Azerbaycan'ın iqtisadi inkişafı dünyada hiçbir başka ülkede tekrarlanmıyor bugüne kadar. Bu kısa müddet ərzində iqtisadiyyat 7 ilde 2.8 defa artıb. Yoxsulluq 4.5 dəfə azalıb, 900 min iş yerleri açılıb, hər yerdə quruculuq, abadlıq, tikinti, rahatlıq, təhlükəsizlik. Azərbaycan vətəndaşları sabitlik şəraitində yaşayırlar, təhlükəsizlik şəraitində yaşayırlar. Ən yani, yaxşı kriminogen vəziyyət bizdədir. Gündə 30-35 cinayət baş verir Azərbaycanda, 9 milyon əhalisi olan ölkədə. Yani bu başka ülkelerle müqayisədə bir neçə dəfə azdır. Yani təhlükəsizlik, sabitlik, rifahın yaxşılaşması. Bununla beraber bizim cəmiyyətimizi içerden sarsıdan hoşa gelmez hallar, rüşvetxorluq, əsassız tələblər, bəzi hallarda insanları incidirlər, insanları reket edirlər, əsassız tələblər irəli sürürlər. Olmaz böyle. Biz çalışırız ki insanlar yaxşı yaşasınlar. Biz Azerbaycan'da 500 minden artık insana devlet tarafından vesait pul veririk, sosyal yardım veririk. 100 minden artık aile her ay 106 manat devletten pul alır. Bizim kiminki imkanı yoktu. Ona veririk ki o yaşamalıdır. Hamı yaşamalıdır, yaxşı yaşamalıdır. Düzdür, o insandan aslıdır. Azerbaycan'da bütün yani imkanlar var ki kimin bacarığı var, biliyi var, imkanı var, daha da yaxşı yaşayır, bu her yerde belədir. Ama biz artık bu meselelerle bağlı çok ciddi işler
gedir və gedəcək və hamı bunu bilməlidir və hamı özü üçün nəticə çıxartmalıdır. Bu il Azərbaycanda turizm ili elan olunub. Təkcə Bakıda 5 ulduzlu mehmanxana açılacaq. Digər bölgələrdə, bu yaxınlarda Naftalan şəhərində 2 gözəl müasir mehmanxananın açılışında mən iştirak eləmişdim. 2 gün bundan əvvəl Qusar rayonunda Şağdağ qış yay turizm mərkəzinin tikintisi ilə tanış olurdum. Orada da gözəl mehmanxanalar tikilir. Turizmin inkişafı üçün bizdə çox gözəl şərait var, gözəl imkanlar var. Hər bir bölgədə müasir otellər, turizm kompleksləri tikilməlidir və tikilir və bu işlər hesab edirəm ki 2011-ci ildə çox sürətlə gedəcək və beləliklə həm ölkə vətəndaşları, həm xaricdən gələn qonaqlar gözəl, çox yüksək səviyyəli xidmətlə təmin olunacaqlar. Ölkəmizdə sənayeləşmə siyasəti aparılır və sənaye istehsalının inkişafı üçün əlavə tədbirlər görülməlidir. Artıq ənənəvi olaraq Azərbaycanın bir neçə sənaye mərkəzləri olmuşdur. Hal-hazırda o mərkəzlərdə yeni sənaye müəssisələri yaradılır və biz bir neçə şəhəri Azərbaycanda məhz güclü sənaye mərkəzlərinə çevirməliyik. İlk növbədə mən Sumqayıtı nəzərdə tuturam. Sumqayıt vaxtı ilə neft-kimya mərkəzi kimi yaradılmışdır. İndi neft-kimya sənayesi canlanır və orada işlər düzəlir, islahatlar aparılır. Bununla bərabər Sumqayıt müasir sənaye şəhərinə çevrilir və Sumqayıt Texnologiya Parkı, digər müəssisələr orada tikilir. Ona görə Sumqayıt yeni müasir sənaye şəhəri kimi formalaşır. Orada böyük torpaq sahələri var, vaxtı ilə tikilmiş və indi işləməyən zavodlar var, dəmir yolları Bakıya yaxındır, yəni peşəkar işçi qüvvə var və Sumqayıt ölkəmizin sənaye mərkəzlərindən biri kimi inkişaf etməlidir. Eyni zamanda Gəncə şəhəri də sənaye mərkəzi kimi inkişaf etməlidir və Bakı şəhərinin Qaradağ rayonunda da müasir sənaye mərkəzi yaradılmalıdır. Əlbəttə ki, digər şəhərlərdə orada da şübhəsiz sənaye istehsalı gedməlidir və gedir, amma əsas məncə bu 3 mərkəz yaradılmalıdır və biz yəni bu məsələyə planlı və kompleks şəkildə yanaşmalıyıq. Bu il turizm ili elan edilib, amma o demək deyil ki, ekologiya ili başa çatıb. Ekologiya ili hər il olmalıdır. Keçən il böyük işlər görülüb, ağaclar əkilib, neftlə çirklənmiş gölməçələr təmizlənib, içməli su layihələri icra edilib. Ekologiya ili bu ildə, baxmayaraq ki, bu il turizm ilidir, davam etdirilməlidir və bütün yerli icra orqanları, yəni keçən il işlədiyi kimi bu ildə işləməlidirlər. Nəzərə alsaq ki, Azərbaycan ictimaiyyəti də bu məsələyə çox böyük entuziazmla yanaşmışdır. Bu iş də davam etdiriləcəkdir. Bir sözlə, görüləsi işlər çoxdur. Proqramlar icra edilir. Ən əsası ondan ibarətdir ki, biz öz işimizi proqramlar əsasında qururuq. Hər bir sahə üçün, hər bir bölgə üçün, hər bir rayon üçün konkret proqramlar var və bu proqramlar icra olunur. Vaxt aşırı biz görüşürük və belə böyük tərkibdə, yaxud da ki, mən bölgələrdə olarkən görüşürük, məsələləri müzakirə edirik. Bu, daimi və canlı prosesdir və bu, bizə imkan verir ki, biz
məsələləri həll eləyək. Problemləri araşdıraq, aydınlaşdıraq, təhlil edək, onların həlli yollarını müəyyən edək, maliyyə resurslarını cəlb edək, texniki imkanları, peşəkar kadrları və məqsədə çatmaq üçün bütün lazımı addımları ataq. Mən şübhə etmirəm ki, növbəti illərdə də bu gözəl meyllər Azərbaycanda daha da güclənəcək, ölkəmiz güclənəcək, möhkəmlənəcək, Azərbaycan xalqı isə ildən ilə daha da yaxşı yaşayacaqdır. Sağ olun.